Perimetr. İstənilən çoxbucaqlının perimetri onun tərəflərinin uzunluqları cəminə bərabərdir. Perimetr sözü latınca perimetros sözündən olub, ətrafı dolanıram deməkdir. Perimetr P hərfi ilə işarə olunur. Dördbucaqların və üçbucaqların perimetrini hesablamaq qaydasını hərflərin kömək ilə düstur şəklində yazaq. Düzbucaqlı və paraleqram üçün perimetr düsturu aşağıdakı şəkildədir. Belə ki, biz əgər düzbucaqlının tərəflərindən birini B ilə, o birini A ilə, eləcə də paraleqramın tərəflərindən birini A və B ilə işarə etsək, onda hər iki figur üçün eyni düstur olan perimetr P bərabər 2A plus 2B düsturunu alarıq. Kvadrat və rombosun perimetr düsturu aşağıdakı şəkildə olacaq. P bərabər 4A. Nəyə görə? Ona görə ki, həm kvadratın, həm rombun tərəfləri eyni A uzunluğuna malikdir. Yəni, tərəflərin hər biri eynidir. Hamısı eynidir. Və ona görə də biz kvadrat və rombosun P bərabərdir 4A düsturunu yazırıq. Keçək növbəti figur olan trapeziya. Trapeziyanın bütün tərəfləri müxtəlif ola bilər, iki tərəfi bərabər ola bilər. Bütün hallarda trapeziyanın, yəni ki, perimetri onun tərəflərinin uzunluqları cəminə bərabərdir. A plus B plus C plus D. Üçbucaq üçün perimetr düsturunu yazaq. Üçbucağın bildiyimiz kimi tərəflərin uzunluğuna görə üç növü var. Bərabər tərəfli üçbucaq, bərabər yanlı üçbucaq və müxtəlif tərəfli üçbucaq. Bərabər tərəfli üçbucağın bütün tərəfləri eynidir. Ona görə də onun üçün perimetr bərabər, P bərabər 3A olacaq. Bərabər yanlı üçbucağın iki tərəfi bərabərdir. B, B, o biri tərəfi isə müxtəlifdir. A ilə işarə etsək, onda bərabər yanlı üçbucaq üçün P bərabər A plus 2B düsturunu almış olarıq. Müxtəlif tərəfli üçbucaqda tərəflər müxtəlif olduğundan P bərabər A plus B plus C şəklində olacaq. İndi isə belə bir məsələni nəzərdən keçirək. Məsələ bu şəkildədir. Bir tərəfinin uzunluğu 4,175 cm olan rombun perimetrini tapın. Tutaq ki, rombumuz bu şəkildədir. Belə bir romb çəkək. Təxmini də olsa. Demək, tutaq ki, bu rombdur. Bu rombun tərəfini deməli A ilə işarə edəcək. Alınmadı. Demək, tutaq ki, rombun şəklini çəkək əvvəl. Təxmini də olsa. Olsun romb. Tərəfin bir A ilə işarə edək. P bərabər romb üçün 4A olduğundan A'nın yerinə 4,75-i yazsaq 4 fırmaq 4,75 buradan bərabərdir 19 santimetr alırıq. Beləliklə
Aralıkçıyım. Rombun perimetri 19 santimetre beraberdir. Perimetri 80.5 metre olan düzbucaqlı şəklində sahənin bir tərəfinin uzunluğu 30.25 metrdir. Bu sahənin digər tərəfinin uzunluğu neçə metrdir? Bunun üçün biz gəlin bir düzbucaqlı seçək. Düzbucaqlı seçək. Düzbucaqlının tərəflərindən biri A olsun. A olsun. O biri isə B olsun. Deməli perimetr bərabərdir. Buradan 80 tam onda 5 metr. Və tərəflərindən birinin uzunluğu 30.25 metrdir. Götürək ki B bərabərdir 30.25 metr. Bu sahənin digər tərəfinin uzunluğu neçə metrdir? Yəni A bərabərdir sual. A bərabərdir sual. Düzbucaqlı üçün perimetr düsturunu yazaq. P bərabərdir 2A 2A plus 2B. Və burada biz bu qiymətləri gətirib burada düsturda yerinə yazsaq 80 tam onda 5 bərabərdir 2A 2A plus 2 vurmaq 30 tam 30 tam %25. Və buradan hesablamalar aparaq, yəni ki, məhsul toplananı tapmağa çalışaq. 2A bərabər olacaq 80 tam onda 5 80 tam onda 5 çıxma 2-ni 30 tam 125-ə vuranda eləyər 60 tam onda 5. Buradan da demək bu da eləyər 20. Və buradan da A bərabərdir. Demək 20 bölmək 2. 20 bölünsün 2. O da bərabərdir 10. Bu da bərabərdir 10. Demək cavab bu məsələ üçün eləyəcək. Demək A bərabərdir 10 metr. Tərəfləri A bərabər B bərabər 4.2 santimetr və C bərabər 5.2 santimetr olan bərabər yanlı üçbucağın perimetri neçə santimetrdir? Bunun üçün, əziz uşaqlar, gəlin belə bir, demək, bərabər yanlı üçbucaq seçək. Tutaq ki, çətinliklə də olsa seçək. Bu tərəf AB-yə bərabər olduğundan, bura yazıram A,
Burada yazıram. Çünkü bu tərəflər bir-birinə bərabərdir. Bu isə olsun C. Deməli, bərabər yanlı üç bıçaq üçün biz yuxarıda belə bir perimetr düsturun qeyd etmişdik. 2A plus B. 2A plus B. Verilənləri bu düsturda nəzərə alsaq, bərabərdir. Hesablamanı davam etdirək. 2 vurma 4 tam 2-də 1 2-də 1 plus 5 tam 2-də 1 2-də 1 Və buradan biz 4 tam 2-də 1-i düzgün olmayan kəsrə çevirək. Düzgün olmayan kəsrə çevirək. Hesablamanı davam etdirək. Olacaq 2-də 9. Yəni, tamı kəsrin məxrəcinə vurub, surət üzərinə gəlib, surətdə yazırıq. Məxrəc eyni qalır. Plus 5 tam 2-də 1. 5 tam 2-də 1. Bərabərdir. Buradan bu 2 ilə bu 2 ixtisar gedir. Qalır 9 plus 5 tam 2-də 1. Bu da bərabərdir. Tamları toplayırıq. Tamları toplayırıq. Artıq xətti silək. Artıq xətti silək. Tamları toplayanda eləyəcək 14 tam 2-də 1. 2-də 1. Deməli, P bərabər oldu. P bərabər oldu. 14 tam 2-də 1. Əziz uşaqlar, qalan məsələləri ev işi kimi evə tapşırıram və gələn dərsimizdə məsələ həlli ilə məşğul olarıq. Sağ olun, salamat qalın.